Alo, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Esmirə xanımdır telefon xəttində, Rəşadın anası. Bəli, bəli. Esmirə xanım, bir balaca geriyə gedək. Bu mübahisədən xəbəriniz olub da hər halda evinizə gəliblər, açıqlama veriblər, siz də bir ağ bilçək kimi demisinizmi lazım deyil bu söhbət şişməsin? Ölüm, belə olub ki, orada sənin danışdığı şeyin hamısı düzdür. Nə olub, o düz danışır. Eşidəcəm mən? Bəli, bəli, bəli. Mənim uşağım yaralı yatır evdə. Kim nə bilirdi? Onun qardaşı haraya getdiyini mənim uşağım bilirdi mi? Bilmirdi. Dalışda yatır yaralı, bu adamın təzi 40-la. Ayağa qalxıb hələnə bilmir. Yoldaşı üzr istəyirəm sizdən. Yoldaşım onu hamamına çıxardım, ispatı bilir. Qola çıx geniş qada, yastığı yerdən uşağıma zək gəlir. Uşağım da çıxıb aşağı, dedim, ay bana, hər yedirsən bu vəziyyətdə? Dedi, ana, dedi, hava alıram, havam çatmıyor. Mən də dedim, uşaq da 6 gündür danışda yatır. Mən ölmüş, sən qoyarsın mı? O da mənim balam, dönəm. Ölən mənim canım ciyarımdır. Mən ən çox balamdan çox ona yanıram, ay sən ağırlar. Çıxdı qapıdan gedibdi. Gedi, mənim uşağımın əlində bıçağı olmur. O bıçağı uşağım haradan götürdü, burada yataqda yata-yata. O bıçağı haradan apardı, nə tər oldu ki, getdi mənim uşağım yolda onu vurdu. Nə bax, mən başa düşmürəm. Mən bir dənə bey savad oxumamış adamam. Mən nə biləyim, bax, danışa da bilmirəm. Özümü hiss eləmirəm, özüm xəstəyəm. Onkoloji xəstəyəm. Bir ona bax, edim, mənim qapımı bağladılar. Nə oynundu, mənim evimi yıxdılar, uşağıma apardılar. Evini yıxan kim oldu? Bunu xəbər eləyən sizin oğlunuza zəng... Ay, sənə qurban, telefon zəngi gəlib, telefon qonşunun uşağı da götürüb verib buna. Mən də öldə körpə uşaq var. Axı, siz uşağınızla əlaqə saxlamışsınız da, noyabrdan bura. Deyir, mənə kim zəng elədi, çağırdı. Deyir, üstə asılacaq. Uşağın boynunu almayır. Deyir, özüm keçdim. Üstə asılacaq. Deyirəm, sən nə bilirdin, ay bala? Sən nə bildin, sən o kəmən har yedin? Deyir ki, üstə asılacaq, mən dilimdən çıxmasın. Öz valideynə nə deyib ki, mən dilimdən çıxmasın, üstə asılacaq. Bu oğlun bıçaqlanmışdı da, mərhum tərəfindən bir həftə əvvəl cana. Onda şikayətçi olmamışdın? Yox, yox, qohumdur, canım ciyarım idi. Dedi ana, oldu, işdi, daha oldu, daha keçdi, geçdi. Ay, Amil bəy, anası da etiraf edir ki, onun oğluna hilə qurubdular. Bəli, bəli. Onun oğlunu işə saldılar. Rəşad onun vurası deyildi, sadəcə onu doldurdular. Elə siz, bax, elə o qardaşlıqlardan, bacılıqlardan qorxun. Düşmən həmişə insanın yanında olur. Xəsislik, qısqançlıq, paxıllıq. Habil, qabil söhbəti havaydan o rəvayət yaranmayıb. Doğrudan da bu işi qurdu. Qardaş, yad adamın, yad adama paxıllığı olmur elə də. İnan mənə ki, özünkü böyründə nəfəsi kəsir. Esmirə xanım. Mağa getmir. Səsin bağlamayın onu. Birinci gedib bu, bunu vurur. Yox, təzdən de onu, onu yenidən de. Bir dəqiqə, ay Esmirə xanım. Bir dəqiqə, Esmirə xanım. Yenidən de, necə olub hadisə, nə işdim sən? Nə dərkindən? Necə olur? Deməli, çıxır evdən, çölə gedir. Yaralı baxdı mı? Yo, 22 noyabrda. Sən deyirsən, hara gedirsən oğlum, o da deyir, hava almağa gedirəm. Hava almağa çıxıram. Hava almağa çıxıram. O gedir, uşağım getdi. Nə dedilər sonra sənə? Necə eşitmişsiniz hadisəni? Mən deşitdim ki, uşağımı çağırıblar, qonşu dedi ki, qonşunun uşağına dedim, ay bala. O telefonda kimin zəngi idi ki, bu çıxdı, getdi? Dedi, Orxanın zəngi idi. Orxandan zəng gəlmişdi oğluma. Oğlum da o gedi, bala. Bir dəfə də oğlumu görmüşəm, soruşmuşam. Ay, bala, sənə kim zəngi elədi? Dedi, heç kim, özüm getdim. Özüm getdim. İndi zəhmət olmasa? Bir dənə mən ona baxırdım. Mənim qapımı bağlayıb gedim, öyümü yıxım. Necə olub rəhmətli Kənan sizə? Belə gözəl, mənim balam idi, mənim balam. Nə tər olub, ailəsini ona təşkil edir, gedirdi, onu dənizdə işləyirdi. Deyirdi, mənim şamın yeməyini gedəl, maşın qapımda hazır olurdu. O da mənim balam idi, nə tər olmalı idi, lan bir yaxşı. Elə ona görə paxta olur. Yəni bir növ oğlun, cinayəti törədən oğlun Rəşada, Kənana tapşırıb da sizi. Həmən o, dənizdə olurdu mənim oğlum bir ay. Bunun ailəsində deyirdi ki, ged uşaq xəstələnin maşını var idi, gəl uşağın həkimə apar.
Mənim özümü xalamın nəvəsidir Kənan. Gəlirdi bir ölü kimiydi, uşağımı götürürdü, aparırdı, gətirirdi. Mənim bir sözümü kirlənmirdi, mən bir ölü olmuşam. Mən birdən birə bu nə hadisədir, mənim başıma gəlin, mən bilmirəm. Vay vay vay. Mənim uşağımın ölü yıxdılar, ölü. Mən qardaşım. Bəs bu kən Orxanla, Orxanın ailəsini tanıyırsınız da belə? Niyə tanımıyorum, tanıyorum. Ne deyir anası atası? Görmemişim, valla ben uşağım. Onları geçer mi? Onları görmüyorum. Özünüz getmemişsiniz kapılarına, özünüz getmemişsiniz. Getmiyorum, yok. O ne deyirəm, ben kalkı kapısında. Yox, axı, qardaşlıq olublar, qohum olublar. Tanımırsınız Orxanın, daha doğrusu, hədə Orxanın ailəsini? Tanıyıram, niyə tanımıyıram? Bir gedib söhbət eləmədim mi sənin oğlun, mənim oğlumu niyə belə yoldan çıxartdı? Bir oğlumu, yox, o getməmişəm, yalan olar. Ya deməmişəm, elə yaranın gedənin yanında demişəm ki, mənim uşağımı niyə çağırıb aparır? Acıqlıydı, bəlkə də mənim uşağım vurubdur, niyə çağırdı apardı? O da deyir, Orxan çağırmıyor, oğlunun özü gedir. Yaxşı, Orxan niyə qaçır onu? İndi soruşmursunuz Orxanın valideynlərinə ki, niyə Orxan yoxdur onda Qazaqda? Danışmıyorum da, mən danışmıyorum onlarla, mən qutarmışım onlarla bil. Esmirə xanım, qutarmaq hər şey demək deyil. Onlar qardaşlıq olublar. Mən bilirəm Qazaq zonasında qardaşlıq, bacılıq nə deməkdir? Onlar qardaşlıq idi. Necə yəni mən onun valideyni ilə danışmıram? Ən azından bir getmədinizmi, bir səsinizi qaldırmadınızmı? Getmədim, niyə gedirəm? Mən uşağım türməyə düşdüm. Getsin, yatağa düşdüm, yatsın. Yaralanan mənim uşağım, yatan mənim uşağım, mən Orxanın qapısına minnətə mi getməliydim? Nə işə gedirəm? Ay bacı, demir ya barışmağa gedəsən. İradımı bildirməyə. İradını bildirməyə getməliydim. Getməmişəm, yalan deyirəm. Çox naxaq. Ən azından siz elə polisə də gedib şikayət eləməlidiniz. İfadəniz... Polisə gedirəm, prokuratura gedirəm, hər yerə də gedirəm. Yəni bu işin araşdırılmasında belə başa düşdüm, mərhumun qardaşı Sənanın yanındasınız. Biz mi Sənanın yanındasınız? Necə? Sənanın yanındasınız. Bir dəqiqə sakit, Sənan, bir dəqiqə. Yəni deməyim odur ki, bu işin sonuna kimi getməyində Sənanın yanındasınız da, mərhumun qardaşının yanında. Niyə yanında döyüləm? Niyə yanında döyüləm? Mənim uşağımın əli varmır. Mənim uşağım niyə yastığı yerdə çıxdı öykən? Yaralı-yaralı, qısada 4 kiş, qolda 3 kiş. Nətəri çıxdı getdi? Evdən də bıçaq götürməyib, aşağıda verir o bıçağına. Evdən bıçaq götürməyib deyir, aşağıda veriblər. Aşağıda kimsə verib bıçağı. Kim verib, versin elə. Allah var, mənim də Allahım var. Yox, evdən bıçaq götürmüşdür. Yox, evdən bıçaq götürmüşdür Rəşad. Yox, yox, yataqda deyirəm, yatıyırsınız. O bıçağı göstəriblər sizə. Bizim öydə xatirə olubdur, xatirənin yanında gedib. Yox, baxın, Esmirə xanım, bıçağı göstəriblər sizə. Yox, yox, görməmişəm, yalan deyərəm, görməmişəm. Göstərməliydilər mi, Məhəbbət xanım? Soruşmalıydılar ki, bu bıçaq sizin evin bıçağıdır mı, tanışdı mı? Müstəntiq göstərməliydi. Yox, yox, mənim evdə yataqdan durub gedim, spartivlə durub gedim. Mənim evimdən o uşaq mətbəxə girib bıçağı aparmaq üçün spartivlə və yaxud kostyum geyməsinə ehtiyac yoxdur. Sadəcə o bıçaq sizə də göstərilməlidir, ev sahibisiniz. Görünür də vəkillər. Göstərin deyə, mənim uşağımın yeri yəsi yoxdur, yaqın fağırdır. Dağında arxası yoxdur, uşağım gedir. Əşi, sənin uşağına nə yer yağ lazımdır ki, get durduğun yerdə xalqın qabağını kəs, bıçağı dart onun qarnına öldür ki, Orxana xoş gələcək. İndi də bütün varlığı ilə sənin oğlum, bir dəqiqə, indi də bütün varlığı ilə Orxanı müdafiə eləyir sənin oğlum. Birinci oğlunu bıçaqlamışdır. Açsın desin də hər şey, açsın desin ki, mən yanımda kim olur, niyə deyil ki, qayda qanun açacaq bunu? Ya, bax, Esmirə xanım, gəlin məni tam işdirəm. Burada məsələ nədir? Sənan tələb edir ki, Esmirə xanım da danışdım, biz də danışaq, qoy etiraf eləsin ki, oğlun.
Kim olub onun yanında? Kim onu çıxartdı? Kim elədi? Niyə deyir ki, qanun öz açıqlayacaq? Yəni belə, eğer, ya bir dəqiqə, ya bir dəqiqə, əgər zəng gəlibsə, bax burada bəzi boşluqlar indi çıxır ortaya. Həm bıçağın göstərilməməsi anıya, həm də ki, zəngləri nə var ki, 2 vur 2-dir. Kim zəng edib asanlıqla müstəntiq onu çıxarda bilər ortaya. Və bunu ailəyə də deyə bilər, hamıya deyə bilər, məsələm deyirəm. Amma indi deyirlər Orxan kətdə yoxdur, Orxan rayonda yoxdur, Orxan. Çünki Orxanın qardaşı polis işçisidir. Müəllim, axırıcam mən sizə məlumat verəndə elə bir axşam məlumat günorta radərsə məlumat verdim. Səhərsi günü mən şəhərdə gördüm. Əlaqə saxladım dedilər biz çağırmışıq izahat almağa. Demək iznaçı mən bura məlumat verəndən sonra dedilər ki sənə görə çıxır falan yerə. Məlumatlar da var idi. Ondan sonra avtomatik gecənin gəldi ora. Təndə. Bəli. Gecə ilə gəldim. Esmer xanım, xəttə gözləyin.